İqtisadiyyat xəbərlərini Paşabank təqdim edir. Yaxın 4 ildə daxili və xarici turistləri nəzərə alaraq Qarabağın 1 milyon insanı qəbul edəcəyi gözlənir. Mediapost xəbər verir ki, bunu Dövlət Turizm Agentliyinin mətbuat katibi Kənan Quluzadə bildirib. Onun sözlərinə görə hazırlanan strategiya və konsepsiyada əsas yanaşma turizm marşrutu və məhsulların yaradılmasıdır. Burada turizmin inkişafı ilə bağlı hər bir rayona fərdi yanaşma tətbiq ediləcək. Azərbaycan nefti bahalaşıb. Mediapost haber verir ki, Azerlight markalı neftin bir bareli olan qiyməti 0,5 dollar veya 0,7% artıb. Hazırda Azərbaycan nefti 73,26 dollara ticaret edilir. Bugün Azərbaycan Mərkəzi Bankında Dövlət Neft Fondunun iştirakı ilə növbəti valyuta hərracı keçirilib. Mediapostun məlumatına görə hərracda tələb 99,9 milyon Amerika Birləşmiş Ştatları dolları təşkil edib və tam təmin edilib. Başqa sözlə, bankların dollar olan tələbi əvvəlki hərracla müqayisədə 0,8% azalıb. Amerika Birləşmiş Ştatlarının Rusiyaya qarşı yeni sanksiyaları Putinin ətrafına və enerji şirkətlərinə təsir göstərə, həmçinin Rusiyanı SWIFT-dən ayıra bilər. Mediapost xəbər verir ki, bu barədə CNN məlumat yayıb. Nəşrin mənbələrinin məlumatına görə yeni sanksiyaların nə vaxt tətbiq ediləcəyi ilə bağlı hələ yekun qərar yoxdur. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden'in administrasiyası hazırda Avropalı tərəfdaşlarla danışıqlar aparır.